Qorxaq düşmən meyitlərini belə götürməkdən ehtiyat edir. Ermənistan siyasi rəhbərliyinin bu addımı heç bir əxlaq normalarına və insanlıq anlayışına sığmır. Azərbaycan tərəfindən dəfələrlə cəsədlərin dəyişdirilməsinə təşəbbüs göstərilsə də, görünür Ermənistanın aciz siyasi rəhbərliyi ölkə daxilində etirazların alovlanmasından narahatlıq keçirir. Artıq çoxdandır ki, həlak olanların cəsədlərinin və hərbi əsirlərin dəyişdirilməsi barədə söhbət geçsə də, Ermənistan bu məsələdə də destruktiv mövqe nümayiş elətdirir. Humanitar ateşkəs rejiminin elan edilməsinə və cəsədlərin dəyişdirilməsinə dair danışıqların aparılmasına baxmayaraq, xalqın qəzəbindən qorxan Ermənistan siyasi rəhbərliyi məsələyə biganə yanaşır. Ekspertlər hesab edir ki, bunun arxasında itkilərin sayını erməni cəmiyyətindən gizlətmək cəhdi dayanır. Ermənistan cəmiyyətinin belə acınacaqlı duruma düşməsi uzun illərə söykənən işğalçılıq siyasətinin nəticəsidir. Ermənistan hakimiyyəti cəsədlərin məhz beynəlxalq təşkilatın iştirakı ilə təhvil verilməsini məqbul hesab etmir. Səbəb də ondan ibarətdir ki, Beynəlxalq Qırmızı Xaç Komitəsi cəsədləri təhvil verəndə onların fotoşəkillərini çəkir və onlarla bağlı faktları qeyd edilir, say qeyd olunur. Bu da artıq Ermənistan hakimiyyətinə əsgər cəsədlərini, hərbiçi cəsədlərini toplu şəkildə dəfn etmək imkanı vermir. Hər vəclə danışıqları pozmağa çalışan rəsmi İrəvan bəhanələr gətirərək çalışır ki, mübadilə prosesi döyüşlər gedən ərazidə baş tutsun. Əlbəttə ki, Ermənistan tərəfi yaxşı bilir ki, Azərbaycan üçün bu təklif qəbul edilməzdir. Çünki bu, birbaşa olaraq mübadilə prosesini aparacaq insanların, mülki şəxslərin həyatını təhlükə altına qoymaq anlamına gəlir. Döyüş bölgəsində bildiyiniz kimi beynəlxalq təşkilatların nümayəndələrini təhlükəsizlik baxımından çox vaxt prosesə cəlb etmək olmur və yaxud onlar bundan imtina eləyə bilərlər. Ermənistanın indiki cinayətkar hakimiyyətindən hər şey gözləmək olar. Onlar hətta o dəyişdirilmə prosesi zamanı bir qətliam da həyata keçirə bilərlər. Ekspertlərin fikrincə, Ermənistanın siyasi rəhbərliyinə nə əsgərlər, nə də onların meydləri maraqlıdır. Taxt tacının əldən getməsini istəməyən Başnazir Nikol Paşinyanın xalqın qəzəbindən qorxaraq meydləri götürməkdən imtina etməsi bunun əyani sübutudur. Pərvin Muradzadə, Şəhriyar Rəhmədli, ATV Xəbər.